Salam, mənə vaxtınız xeyir. Avrasiya Hospitalının təqdimatında eks-professionu izləyirsiniz. Bugün mövzumuz oftalmoloji bir mövzudur və qonağımız hospitalimizin uzman oftalmologu Şahin Novruzludur. Şahin doktor, xoş gəlmişsiniz. Xoş gəldik. Katarakt haqqında danışırıq. Yəni, el arasında daha çox mirvari suyu deyə bilinən bir xəstəlik haqqında danışırıq. İndiyə qədər katarakt mövzusunda danışılığında bu əsasən yaşlıların xəstəliyi kimi bilinirdi. Bəli. Yaşlı insanlarda normal yaşlanma prosesi kimi qiymətləndirilirdi. Yaşla nə əlaqəsi həqiqətən bu qədər var mı? Bu ancaq yaşlı insanlardan rast gəlinir? Yox, ancaq yaşlı insanlarda əmələ gəlmir. Yəni səbəb yaş olmaya da bilər. Yəni məsələn anadan gəlmə kataraktlar da var. Anadan gəlmə, bəli. Yəni bunlar müxtəlif səbəbləri var. Orta yaşlı insanlarda da əmələ gələ bilər. Aha. Məsəl üçün anadan gəlmə kataraktlarda yəni ananın hamiləlik dövründə keçirdiyi infeksiyalar, istifadə elədiyi dərmanlar vacibdir. Yəni çox vaxt infeksion xəstəlikləri nəticəsində, infeksiyaların nəticəsində bu katarakt əmələ gələ bilir mirvari suyu. Və uşaqlarda yəni müdaxilə daha təcili, daha önəmlidir ki, nəinki böyüklərdə, yaşlılarda. Çünki uşaqlarda gözün inkişafı davam edir, yəni beynə gedən siqnallar tam şəkildə gözdən şualar keçib getməlidir və gözü inkişaf eləməlidir. Yəni göz tənbəl qalmamaq üçün o kataraktaya vaxtında müdaxilə olunmalıdır. Yəni uşaqlar üçün təcili bir cərrahidir, elə fikirləşin. Bəs uşaqlar böyüklərdə belədir ki, yəni insanlar özləri qiymətləndirə bilirlər də, artıq görürlər, görmürlər, görmələrində nəsə bir problem var. Anadan gəlmə kataraktadırsa, bu uşaqda valideynlər nəyə fikir verməlidirlər ki, bilsinlər ki, yəni ümumiyyətlə oftalmoloqun yanına yönləndirmək lazım uşağı? Yəni belə bir şey deyim, əvvəllər 4 yaşından sonra bütün uşaqların göz həkimi müayinəsindən keçməyə məsləhət görülürdü. Amma indi xəstəliyinin yaşı getdikcə azalır xəstəliklər. Ona görə də uşaq anadan olandan sonra müəyyən dövr, yəni ən qısa müddətdə göz həkimi tərəfindən müayinə olmağı məsləhətdir. İkinci bir tərəfdən, yəni valideynlər, təbii ki, indi xəstəxanalarda şəraitlər yaxşıdır. Yəni uşaq müayinə olanda pediatrlar belə o rutin göz taraması dediyimiz şeyi edə bilirlər. Və şübhələndikləri müayinə nəticəsini oftalmoloqa göndərirlər. Yəni ailələr nəyə diqqət eləməlidir? Yəni uşaqlarda bir gözün digər gözdən göz bəbəyinin ortasının, yəni ağ olması. Məsələn, bu leukokoriya dediyimiz şey, çünki katarakt bəzən uşaqlarda daha çox ağ rəngdə olur və bu bir gözündə necə şəkil çəkdirdiyimiz zaman qırmızı refleks alırıq gözlərdən. Amma bu uşaqlarda məsələn o olmur. Və ya özünü çəp gözlüklə birlikdə birizə verir. Yəni görməyən gözdə həmişə çəp gözlük əmələ gəlmə ehtimalı yüksəkdir. Bunlara diqqət olunmalıdır və xəstəliyin, hamiləliyin riskli keçib keçməməsi, uşağın vaxtında anadan olub olmaması və ya uşaqda anadan gəlmə hər hansı bir sindromun xəstəliyin varlığı xəstələri həkimə yönləndirməlidir. Yəni valideynlər fikir verməlidirlər gözündə, yəni hər hansı bir ağ bu şəkildə gördüyümüz bəli, kimi bir şey. Yuxarıdakı yəni normal gözdür, bəli. Aha. Aşağıdakilər kataraktın növü çoxdur. Yəni solda gördüyünüz yəni dəyişiklik olmalıdır gözdə. Dəyişiklik olur. Ağ olduğu zaman onsuz da bunlar əslində bəziləri mikroskopla ortaya çıxır. Katarakt varmı yoxmu amma sağda gördüyünüz, altda sağda gördüyünüz şəkildə kimi ifrat dərəcədə inkişaf elədikdə bəli, mikroskop lazım deyil. Yəni gözlə belə görünür hala gələ bilir. Çəpliklə ortaya çıxa bilər. Bəli, çəpliklə ortaya çıxa bilər və uşaqların ən pisi, yəni belə deyək, tək gözlü olması uşaqlar üçün daha təhlükəlidir, tənbəl qalma ehtimalı açısından. Bu tənbəl qalma ehtimalı deyəndə nə nəzərdə tutulur? Yəni nə nəzərdə tutulur? Yəni gözün inkişafı tam olmur uşaq anadan olanda. Yəni uşaqlar 100% görmürlər, elə fikirləşək. Necə uşaqlar danışmır, bir səs eşitməlidirlər, sonra danışmalıdır. Gözün inkişafı üçün də gözə gələn şüaların görmə mərkəzimizə düşməsi vacibdir. Bir də bu uşaqların cərrahiyyəsi ilə bağlı əsasən bir sual yaranır ki, yəni hansı yaşda əməliyyata götürmək olar, hansı yaşda əməliyyat eləmək olar? Bu əməliyyat üçün, katarakt əməliyyatı üçün anadan gəlmə katarakta yəni yaş məhdudiyyəti var mı? Yəni nə qədər erkən olsan bir o qədər yaxşıdır. Bu uşaqlar bu yaş məhdudiyyəti fərqli texnikalar seçir təbii ki yaşlara görə. Bəzilər yəni gözün içinə linza qoymalıdır əməliyyatdan sonra bunu ətraflı danışarıq. O uşaqlarda məsələn bir müddət gözlənə bilir. Xəstənin gözün içinə linza qoymadan bir müddət kontakt linzalarla və ya eynək vasitəsilə o şüaları beynə, yəni görmə təbəqəsinə yönləndirib gözün inkişafını davam etdirmək də əsas məsələ. Amma yəni sonrasında müəyyən həddi bulğa çatdıqda əsasən də 2 yaşından sonra, yəni ümumi görüş budur. Amma 6 aylıq olan xəstəyə də linza qoyan həkimlər. Yəni aydınlaşdırılan kimi, belə bir durum ortaya çıxan kimi, diaqnoz qoyulan kimi əməliyyata göstərişdir bu cərrahi. Göstərişdir. Bəs dediniz ki,
orta yaşlı insanlarda, hətta gənclərdə də yəni sonradan əmələ gəlmə ehtimalı var. Bu daha çox nə ilə əlaqədar mı olur və yaxud nəyinsə təsirindən mi əmələ gəlir, yoxsa sadəcə olaraq kataraktın yaşı gəncləşib? Yox, yaşı gəncləşməyib, belə bir şey deyim, yəni müəyyən xəstəliklər fonunda daha çox üzə çıxır və istifadə olunan dərmanlar. Yəni o gözümüzün içindəki bildurun linzanın özünün bir metabolizması var. Yəni o istifadə etdiyimiz dərmanlar, məsələn steroidlər, kortikosteroid, prednizolon xalq arasında daha yaygın bilinən, istifadə olunduğu zaman o gözdə katarakta, göz təzyiqinin artımı, yəni gözün içindəki də maye dövranında pozur, gözün metabolizmasında pozur ki, o bildurun şəffaflığını itirməsi də katarakta səbəb olur. Bu nə üçün yazılır ki, bu dərmanlar insanlara? Bu dərman bir çox sistemik xəstəliklərdə, yəni immunsupresiv, yəni reumatoid xəstəliklərdən tutmuş. Yəni bir lavaşda göz üçün yazılan dərmanlar deyil, ümumi olaraq istifadə olunan steroidlərdən söhbət gedir. Göz həkimləri də onlardan istifadə edir, üveitlərdə, yəni sistemik xəstəliklərlə yanaşı gedən göz xəstəliklərində də istifadə olunur. Amma bugünkü dövrdə prednizolun istifadəsi çox genişdir tipdə. İstənilən halda iltihabi prosesi aradan qaldırır, ağrını aradan qaldırır və bütün həkimlər bunun əslində çox xoşlayırlar. Ən güclü silahlardan biridir, belə deyək. İkinci növbədə yanaşı xəstəliklər dediyimizdə bir çox xəstəlik səbəb ola bilər, amma yayılmasına görə mən şəkərli diabet haqqında biraz danışmaq istəyirəm ki, orqanizmanın metabolizması, şəkər bilirsiniz, yüksəlir, insulinə qarşı həssaslıq azalır və ya insulin sekresiyasında bir zəiflik olur. Və nəticə olaraq orqanizmə necə qidalanma, damarlanma, metabolizma pozulursa, nəticə olaraq gözün bildurunun da metabolizması pozulur. Və bu xəstələrdə daha gənc yaşlarda katarakt əmələ gəlmə ehtimalı olur. Şəkərli diabet, yəni katarakt üçün belə deyək, fon yaradır. Risk faktorudur, bəli. Bunlarda müalicə fərqli mi gedir, yoxsa bu endokrinologla mı birlikdə müalicəyə başlayırsınız, yoxsa siz ayrıca öz müalicənizi edirsiniz? Yox, şəkərin regulasiyası, yəni qan şəkərinin normallaşdırması təbii ki, endokrinologun məsləhəti ilə olur. Amma göz müayinələrini axsatmamaq lazımdır. Keçən dəfə danışdığımız kimi, yəni şəkər diaqnozu qoyulduğu zaman ilk anda göz həkimi görməlidir. Ondan sonra perioda göz həkimi qərar verməlidir. Yəni, katarakta olan, şəkəri olan xəstələrdə necə davranmaq lazımdır? Bəli, bu, biraz normal, yəni yaşlıların kataraktından fərqlənir. Nəyə görə göz arxasında problem varsa, əgər o göz bildur, gözün arxasını görməyi icazə verəcək dərəcədə bulanıbsa, yəni tam yetişmiş katarakta, çünki gözün arxasını görmürük. Xəstə bizi görmürsə, biz də gözün arxasını görə bilmirik. Vəziyyət nə yerdədir? Ona görə müəyyən qədər, müayinə etdiyimiz qədər, yəni kataraktın səviyyəsi imkan verdiyi qədər göz arxasında problemləri aradan qaldırmalıyıq. Yəni, lazer ehtiyacı varsa lazer olunmalıdır, iynə ehtiyacı varsa iynəsi olunmalıdır. Çünki bunlar olunmadan, göz arxasında problem, şəkərə bağlı problem olan xəstələrdə, bunlar olunmadan əməliyyat olduqda hətta göz arxasındakı problemləri şiddətlənmə ehtimalı yüksəkdir. Yəni, bunlar tam müayinə olunmalıdırlar. Bəli, tam müayinə olunmalıdır. Amma bəzi xəstələrdə həqiqətən çarəsiz qalırıq. Nə mənada? Çünki katarakt mirvari suyu gözün arxasını görməyə də imkan vermir. Bəli, bu xəstələrdə uzi çəkirik, amma o uzi bizə formu olaraq, yəni qopma varmı, yoxmu göz arxasında, gözün şəvari ismində qanama varmı, yoxmu kimsindən məlumat verir. Amma o kiçik qan sızmaları, yəni o lipid sərt ekstat dediyimiz o yağa bənzər qabacə desək, sızıntıları görməyə imkan vermir. Ona görə bu xəstələrdə digər gözün müayinə nəticələri bizə bir əhəmiyyət kəsb edir. Və yol seçmədə də ona görə, çünki bu xəstələrdə bəzən əməliyyat zamanı da iynə vurulur. Yəni, əməliyyat yekunlaşdırırıq, gözə iynə vururuq ki, şəkərə bağlı problemlər daha da sürətlənməsin. Bir də mirvari suyu deyildiyi kimi başqa bir terimdən də istifadə olunur. Qara su deyə bir terimdən istifadə olunur. Bu, eyni xəstəlikdən mi söhbət gedir? Yox, qara su qlaukoma, yəni göz təzyiqi xəstəliyidir. Bu, yəni tamamilə fərqli iki xəstəlikdən də aşırıq. Amma ikisi də birlikdə ola bilir bəzən. Çünki qara su, belə deyək, mirvari suyu əməliyyatla müalicəsi olunan bir xəstəlikdir. Amma qara sunun verdiyi xəsarət geri dönüşümü yoxdur. Yəni, göz təzyiqi görmə sinirinə təzyiq artıqca təzyiq olur, bası olur və qidalanması pozulur, elə fikirləşin. Və oradakı hüceyrələr atrofiya gedir, yəni geri dönüşümsüz bir xəsarət alır və təzyiqi normallaşdırdıqda belə gözün geri qayıtmır o proses. Ona görə daha təhlükəli bir xəstəlikdir, belə deyək. Yəni, xəstəliyin təhlükəsi yox, təbii ki, hamısında mübarizə aparmaq, müalicə olunmalıdır, amma qara su xəstəliyi geri dönüşüm olmayan bir xəstəlikdir. Yəni, xəstəliyi gördüyümüz anda artıq o xəstəliyi məqsəd dayandırmaq olur, o səviyyədə, gördüyümüz səviyyədə.
Qara sudan öncə mirvari suyunun istəyirəm simptomlarını. Sizdən eşitdim ki, deyək ki, uşaqlarda bunu valideynlər qiymətləndirməlidir və yaxud pediatrlar buna diqqət eləməlidirlər. Bəs orta yaşlı və yaxud gənc nəsildə necə təyin olunur? Zəif görməklə mi özünü bir üzə verir? Yoxsa yəni, başqa yəni, gözün var? Hər hansı bir xəstəliyində siz dediyiniz kimi təbii ki, zəif görmə başlayır. Birinci zəif görmə. Bəli, şəffaf gördükləri, tam aydın gördükləri şeyləri bulanıq görməyə başlayırlar. Kontrast hissiyatı azalır, rəngləri solğun görməyə başlayırlar. Xəstələr ışıqdan narahat olmağa başlayırlar. Kataraktın bəzi növləri özəlliklə də xəstənin ən vacib şikayətindən biri, mən maşın, axşamlar maşın sürə bilmirəm kimisindən olur. Yəni, bəzi növləri ışığa çox qarşı. Yəni, gözdə yalancı nömrələr əmələ gətirə bilir. Yəni, bu yalancı nömrələr də xəstənin tez-tez eynək dəyişməsi kimi bir üzə verir. Amma proses kataraktdır. Yəni, katarakt idarələdikcə gözün nömrəsini dəyişdirir. Sonra iki, bəzi xəstələrdə iki görmə şikayəti olur. Yəni, bir şeyi iki görürlər. Diplopiya dediyimiz şey. Bəzi xəstələrdə tam qapananda artıq fikirləşin, yəni katarakt ışıq hissi səviyyəsinə qədər görməni azalda bilir. Yəni, tam qaranlıq olur o xəstəsində. Bəs ikinci dediyiniz bu qara su, belə deyək. O xəstəliyin əlamətləri nədir? O da mı yenə zəif görmədən başlayır? Dediniz ki, xəstəliyi təyin etdiyimiz andan etibarən müalicəsinə başlayırıq. Bəli. Bu necəsə erkən vaxtda təyin etməlinin bir yolu var mı? Qara su biraz, necə deyirlər, xəbərsiz gedən bir xəstəlikdir. Yəni, xəstəlik, xəstə çox vaxt hiss eləmir. Nəyə görə? Yəni, xəstəliyin görmə faizində çox periferiyada görmə sahəsi daralır. Yəni, düzdür, görməsi də getdikcə zəifləyir, amma bu görmə zəifliyini xəstə özü şikayət olaraq qəbul eləyində artıq biraz qabaca deyilsə iş işdən keçmiş olur. Çünki görmə sahəsi daralan bir xəstə üçün görmə faizi çox dəyişmir. Amma artıq görmə mərkəzinə gəlib çaxanda, yəni çünki periferdən görmə azalır, yanlardan görmə sahəsi daralır. Yəni bunu bir test elədiyimiz zaman ortaya çıxan bir şeydir. Yəni görmə sahəsi perimetri eləyirik və bu testi ortaya çıxır. Yəni bunun üçün rutin müayinə lazımdır sadəcə olaraq. Bunun üçün görmə mərkəzi tutulanda, yəni görmə sahəsinin mərkəzi tutulanda xəstə müraciət eləyəndə biraz müalicəyə cavab, təbii ki, müxtəlif yollarla lazım gəldiyi zaman, damcı lazım gəldiyi zaman cərrahil edirik, amma o geri dönüşüm, yəni saxlamaq istədiyimiz limitdən də aşağı düşdüyü zaman artıq xəstə üçün çətin olur. Doktor, bəs müalicəsi necə aparılır? Məsəl üçün, kataraktın müalicəsi. Bu, həmişə cərrahi müalicədir, yoxsa bu medikamentoz müalicədir, fazasından mı asılıdır, hər insana eyni müalicə mi yazılır? Yəni, bir məna olaraq deyim ki, kataraktın müalicəsi cərrahidir. Yəni, dərmanlardan... Yəni, konservativ müalicə ümidimizi üzürük. Bəli, üzürük. Çünki orada bir bulanıqlaşan bir material var. Bilur bulanıqlaşıb və onu şəffaf bir linza ilə əvəz eləmək lazımdır. Yəni, damcı, müəyyən damcılar var. Bəli, bugün apteklərdə istifadə olunur ki, kataraktın sürətinin ilərləməsini zəiflədir. Amma xəstəli ilərləyəcəksə də onun qarşısını almaq kimi bir şey yoxdur. Yəni, ona görə katarakt gördüyümüz xəstədən artıq müalicə olaraq əməliyyatdan danışmalıyıq. Yəni, əməliyyatı nə vaxt eləmək lazımdır? Yəni, müəyyən görmə səviyyəsi var. Biz onu bəzən gözləyirik. Yəni, 80% görən xəstəyə gəlsən, katarakt əməliyyatı eləyək demirik. Çünki, bəli, bunun bir medikamentoz, yəni etik tərəfləri də var. Ona görə xəstənin görməsini 50%-dən aşağı düşdüyü zaman, onda artıq xəstəyə əməliyyat barədə danışırıq, əməliyyatı göstəriş olduğunu deyirik. Amma bəzi xəstələr isə 70% görmələrindən amma dediyim kimi o, keyfiyyətli görmələr olmadığı üçün və həssas işlərlə məşğul olan insanlardır. Yəni, görmə onlar üçün vacibdirsə, bəzən 70%-də belə biz əməliyyat olmaq istəyirik kimisindən həkimə müraciət edirlər. Əməliyyat nə formada aparılır? Əməliyyat dedikdə bir bacı ciddi bir şey, yəni çox ağır bir proses gözümüzün qabağına gəlir. Təbii ki, o da əməliyyatdır, amma günümüzdə xalq arasında deyilən o lazer metodu artıq demək olar ki, bütün katarakt növlərinin çoxunda artıq rahatlıqla istifadə olunur. Burada billur dəyişdirilmir də. Bəzi insanlar bunu bir balaca başqa cürə təsəvvür edirlər. Oradan nəyisə çıxaracaqlar, yerinə nəsə yerləşdirəcəklər. Yox, belə deyim, fakomisifikasiya dediyimiz yöntəm daha çox günümüzdə istifadə olunur. Və bu yöntəmdə o bulanqlaşmış material oradan çıxarılır və gözün içində linza qoyulur. Linza nəyə görə qoyuruq? Çünki bulanqlaşmadan öncə o billurun bir qırıcılıq funksiyası var. Çünki gözümüzün həqiqətən də anatomik baxdığımız zaman billur çox funksional bir orqandır göz üçün. Yəni, həm qırıcılığı var, həm 40 yaşına qədər yaxını görməyimizə kömək eləyir. Həm də ki, bu bulanqlaşdığı zaman əmələ gələn xəstəliklərdə
o ölçümlər apalıb onun qırıcılığına uyğun olaraq bu gözünə linza qoymağı vacibdir. Yəni o şualar yenidən görmə mərkəzimizə net şəkildə düşsün. Bu bütün xəstələrdə mi icra olunur? Linzanın bütün xəstələrində olur? Linzanın ölçümü bütün xəstələrdə icra olunmalıdır. Yəni, çünki standart deyil. Yəni, hər xəstənin gözünün bildirini və ya gözün böyüklüyü də burada rol oynayır və ya boynuz qışanın qırıcılıq dəyərləri də buradan rol oynayır. Hər xəstənin özünün bir göz linza nömrəsi var, yəni dioptriya olaraq müəyyən bir dioptriyada nömrə var. Bəzən ölçüm alırıq xəstədə bir dioptriya və ya yarım dioptriyalıq linza ehtiyacı olduğunu görürük. Yəni, bu da çox böyük gözlərdə, özəlliklə də miyopiyası dediyimiz, yəni çox uzun gözlərdə, 30 mm-ə yaxın olan gözlərdə bəzən bu xəstələrdə linza qoymama kimi bir ehtimal da olur. Amma bu çox düşükdür. Yəni, populyasiyaya baxdığımızda insanlar içində mində bir belə bir şey olur. Yəni, geri qalanında linza qoyulmalıdır. Yəni, bu xəstənin narahat edən bir şey deyil bildiyim qədər. Yox, əməliyyat vaxtı qoyulur. Xəstələr bəzən deyilər, linzamız düşər mi, düşməz mi? Yəni, gözün içində müəyyən bağlar var, ona qoyulur və bağların içində sabit qalır, o qırıcılıq dəyərini də göstərir. Yəni, bu bildiyimiz istifadə olunan, taxılıb çıxarılan linzalardan deyil. Bir də, doktor, əməliyyatla bağlı həmişə belə bir sual əmələ gəlir ki, təkrarlama ehtimalı varmı, növbəti bir əməliyyata ehtiyac olacaqmı, bir dəfədə bu məsələ həll olunacaqmı? Katarakt əməliyyatı olmuş bir xəstədə yenidən problemin əmələ gəlmə ehtimalı nə qədərdir? Bu, bir dəfəlik həll olunan bir prosesdir. Bir dəfəlik həll olur. Bir dəfəlik. Gözün içində linza qoyulur və işimiz qurtarır. Amma ikinci müdaxilə, yəni xəstələrin ikincili katarakta dediyi şey, ikinci dəfə katarakta əmələ gəlib. Yəni, bu katarakta deyil. Yəni, çünki linzanı gözün içində qoyduğumuz zaman o bilduru çıxartdığımız, içindən çıxartdığımız kapsulun sağlam qalması vacibdir. Çünki linzanı ora qoyuruq, linza havada dura bilməz. Belə fikirləşin, yəni gözün dibinə gedə bilər. Ona görə o kapsulanın içində sağlam şəkildə qorumaq lazımdır əməliyyat vaxtı və linza onun içində qoyulur. Yəni, nə ola bilir gələcəkdə? Bu da qoyulan linzanın növündən asılıdır. O kapsulada bulanıqlaşma ola bilir. Və bu bulanıqlaşma da ikinci bir cərrahi yox. Yəni, 3-5 dəqiqəli bir lazer vasitəsi ilə o təzdən açılır. Yəni, ikinci bir əməliyyat kimi nəzərdə tutmayaq. Bir də əməliyyatdan sonra İstənilən, yəni cərahiyyənin istənilən sahəsində müəyyən göstərişlər verilir xəstələrə əməliyyatın nəticəsinin daha yaxşı olması üçün, həm pasiyent üçün, həm də həkim üçün bu çox vacib olur. Bu əməliyyatdan sonra olunması lazım olan nəsə varmı? Dərman istifadə olunmalıdır və yaxud xüsusi gün rejiminə riayət olunmalıdır? Belə bir şey varmı? Var, təbii ki, var. Yəni, xəstə belə deyək, ilk növbədə Başqa sözünüzü getirəm, bu həmən o linzalarda yerləşdirilən. Yəni, yumşaq linzalardır gözün içində qoyulan. Yəni, indiki texnolazerlə dediyimiz sistemdə bunlar istifadə olunur. Yəni, kəsik çox kiçik ölçülü aparılır, bunlar qatlanan linzalardır. Və kiçik kəsdən gözün içində necə doğuş necə baş verir onun kimi. Gözün içində açılır linza. Və bunun üçün bu əməliyyatdan sonra da tikiş qoyulmur. Bu linzaların çox növü var. Yəni, həm yaxını uzağı göstərən, astigmatizmanı aradan qaldıran, yəni torik linzalar dediyimiz, həm torik, həm multifokal dediyimiz, yəni həm yaxını görməsinə kömək edir, həm astigmatı aradan qaldırır. Çünki bildiyimiz kimi, 40 yaşından sonra onsuz da gözümüzün yaxın görmə ehtiyacı azalır. Yəni presbiopiya dediyimiz xəstəlik başlayır ki, o linzanda əzərlərin saçımız necə ağarırsa onun kimi zəifləməsi ilə əlaqədərdir. Yəni fokus gücü azalır linzanı. Yəni onun üçün də həm xəstənin seçimində və göz arxasının müayinə vəziyyəti də vaciblidir ki, xəstə üçün həm yaxını görən, həm uzağı görən linzamı qoyaq, yoxsa sadəcə uzağı görən linza qoyub sonrasında eynəkdən mi istifadə edək? Ona görə bu xəstənin ehtiyacına və gözünün müayinə bulqularına görə xəstəyə təklif edirik. İndividual olaraq seçdirir. Bəli, yəni xəstəyə uyğun. Çünki hər xəstəyə bu multifokal dediyimiz, yəni həm yaxını, həm uzağı göstərən linzanı qoymaq olmaz. Yəni göz arxasında problem varsa, artıq bu kontrastı daha da düşürür, yəni bu xəstənin görmə keyfiyyətini daha da azalda bilər. Yenidən qayıdırıq əməliyyatdan sonraki. Bəli, əməliyyatdan sonra xəstəxanada qalmır. Qalmır. Qalmır, bəli. Yəni xəstəyə yazılır, müəyyən damcılar yazılır, bu damcıları vaxtında məsləhət görüldüyü qaydada istifadə olunmalıdır. Çünki cərrahi əməliyyatda bir giriş var. İlk növbədə, yəni qabaca desə, bir infeksiya riskimiz var. Bunun üçün tədbir görməliyik və gözün içində bu lazer dediyimiz sistem işlədiyi üçün inflamasiya, yəni steril iltihab olur. Və bunun qarşısını almaq üçün də bu steroidi damcılardan istifadə edirik. Və uyğun xəstədə, əgər göz təzyiqi problemi varsa və ya başqa problemləri varsa, hətta göz təzyiqi damcıları da yazıla bilir. Amma
əməliyyatdan sonraki müalicə çox vacibli bir şeydir. Bu əməliyyatdan sonraki müalicənin aparılmaması nə kimi nəticə gətirə bilər? Yəni gözün insanlar yəni, bəzən qorxanda daha yaxşı riayət edirlər. Gözün infeksiyası ola bilər ki, endoftalmit dediyimiz şey, yəni bu çox ağır hətta gözün itirilməsinə qədər aparan bir prosesdir. Yəni müdaxilə elədiyimiz halda bəzən xəstələr ona cavab vermir. Yəni damcıların tökülməməsi gözün itməsinə qədər gətirib çıxardan bir prosesdir. İltihab başlayacaq və iltihab nəticəsində hətta müdaxilə eləməyə çalışsanız da əriyir, elə fikirləşin. Yəni qabaca biraz yəni qorxutmaq yox, təbii ki, məsuliyyətli olmalarını demək daha yaxşı. Yəni bu baxım bir o qədər də çətin bir şey deyil. Yəni sadəcə olaraq damcılardan istifadə etmək lazımdır. Bir də doktor, əməliyyat deyəndə anesteziya ilə bağlı suallar elə gəlir. Burada anesteziya nə formada aparılır? Bu yerlidir, ümumidir? Yəni böyüklərdə, uşaqlarda fərqlidir. Uşaqlarda təbii ki, yerli keyləşdirmə üsullarını istifadə etmək çətindir. Çünki yerli bir orqanı keyləşdirdiyimiz zaman, orada bir müdaxilə etdiyimiz zaman bədən hərəkətsiz qalmalıdır. Amma bunu uşaqlarda eləmək çətin olduğu üçün uşaqlarda və cavanlarda, yəni bəzi cavanlar həqiqətən ağrıya həssas olurlar və yerli müdaxiləni qəbul etmək istəmirlər. Onlar da ümumi narkozdan, yəni xəstə yatızdırılır, əməliyyat olunduqdan sonra təkrar oyandırılır. Ümumi narkoz deyəndə bu sadəcə olaraq vena daxili sedasiya ilə nəyə getirilir? Bu intubasiyon narkozdan söhbət getmir. İntubasiya olunur. İntubasiya olunur? Bəli, uşaqlarda olunur. Yəni laringal maskalardan, EMA-lardan ya istifadə olunur, ya da həqiqətən intubasiya olunmağı məsləhət görülür. Böyüklərdə biraz fərqlidir, yəni bəzi böyüklər də bunu vurgulayım. Bu ağrını və ya əməliyyatı yaşamaq istəmirlər. Ona görə ümumi narkozu seçə bilirlər. Amma qalan, geri qalan, yəni çoxunluğun qəbul elədiyi o yerli keyləşdirməni, yəni biz də daha çox onu məsləhət görürük böyüklərdə. Hətta damcı ilə belə yerli keyləşdirilir. Göz eyinə vurulmadan belə əməliyyatı sonlandırmaq, uğurla başa çatdırmaq mümkün olur. Yəni xəstədən istədiyimiz tək şey orada hərəkətsiz vəziyyətdə başını sabit tutmasıdır. Və əməliyyatdan təqribən bir neçə saat sonra siz xəstəni evə yazırsınız? Bəli, əməliyyatdan yarım saat, bir saat sonra xəstəni evə yazır. Bu dəqiqə bilirəm ki, Avrasiya Hospitalin göz şöbəsi, yəni ən yaxşı təchiz olunmuş şöbələrdən biridir. Ümumiyyətlə, Azərbaycanda olan klinikalar arasında bu dəqiqə yəni bütün aparatura ilə təşkil olunub, ən son aparatura ilə, o cümlədən cərrahi hissəsi elədir. Bəli. Yəni nə müayinədə, nə müalicədə heç bir problemimiz yoxdur. Sadəcə olaraq bir insan özündə bunu hiss eləyib, müraciət eləməlidir ki, vaxtında müdaxilə olunsun. Yenidən kataraktanın şəkilləri. Bu da əməliyyat olunmuş bir xəstənin şəklidir. Yəni, solda gördüyünüz o bulanıq material, sağda gördüyünüz o şəffaf linza ilə dəyişdirilir ki, şualar gözün arxasına keçsin. Çox təşəkkür edirəm sizə, Şahin doktor. Keçən dəfə diabetlə bağlı çox maraqlı söhbətimiz olmuşdu. Bu dəfə katarakta ilə ümid edirik ki, digər bir xəstəliklə bağlı bu yaxınlarda sizinlə bir veriş eləmək nail olarıq. Çox təşəkkür edirik ki, vaxt ayırıb gəldiniz. Bu həftə sizinlə katarakta barədə danışırdıq. El arasında mirvari suyu deyilən xəstəlik haqqında ətraflı məlumat verməyə çalışdıq. Daha suallarınız varsa, daha da ətraflı məlumat almaq istəyirsinizsə, Avrasiya Hospitalın Facebook səhifəsinə daxil ola bilərsiniz və yaxud 1116 nömrəsində zəng eləyib, doktorun qəbuluna yazılıb, bilavasitə ondan informasiya ala bilərsiniz. Bu həftəlik sizinlə vidalaşırıq, ümid edirik ki, gələn həftəyə qədər özünüzə yaxşı baxacaqsınız. Həlik. Hardasam Melek programı.